Fövqəladə hallar Nazirliyi Sumqayıtda baş verən yanğın hadisəsi ilə bağlı açıqlama yayıb. Qurumun mətbuat xidmətinin rəhbəri Gülçin Mehdiyevanın verdiyi məlumata görə, Dövlət Yanğınsöndürmə Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri tərəfindən həyata keçirilən təcili və təxirə salunmaz tədbirlər nəticəsində yanğının yayılmasının qarşısı alınıb. Bu gün səhər saatlarında Fövqəladə hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Sumqayıt şəhəri Səməd Vurğun küçəsində məcburi köçkünlərin yaşadığı binada yanğın olması barədə məlumat daxil olub. Dərhal əraziyə Dövlət Yanğınsöndürmə Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Operativ müdaxilə nəticəsində yanğın qısa zamanda söndürülüb. Qeyd etdim ki, əraziyə baxış zamanı 1972-ci il təvəllüdlü Əhmədov Məzahir Nürşavan oğlunun məyidi aşkarlanaraq adiata üzrə təhvil verilib. Binanın çardax hissəsində 15 kvadrat metr ərazi yanıb